Dünən 16 uşaq dünyasını dəyişib. Yenə Putin deyəcək ki, bu bir növ əməliyyatdır. Uşaqlarımız harda işləyir ki? Hansı tankları sürürlər? Bu fikirləri Ukraynanın prezidenti Vladimir Zelenski Avropa parlamentində onlayn çıxışında söylüyüb. Bizimlə Avropa İttifaqı daha güclü olacaq. Gücümüzü sübut edəcəyik. Bizimlə olduğunuzu sübut edin. Avropalı olduğunuzu sübut edin. Onda həyat ölümə, işıq da qaranlığa qalib gələcək deyə dövlət başçısı vurğuluyub. Nitqinə yaşasın Ukrayna sözləri ilə son verən Zelenskinin çıxışından sonra deputatlar ayağa qalxaraq onu alqışlamağa başlayıb. Qeyd edək ki, Vladimir Zelenski Rusiyanın Ukraynaya müdaxiləsi ilə bağlı yeni açıqlama verərək, əgər onlar bizi NATO-da istəmirlərsə, bizə təhlükəsizlik zəmanəti lazımdır deyə bildirib. Ukrayna yıxılarsa, Rusiya NATO'nun sərhədlərində olacaq deyə əlavə edib.